Salam əleyküm əleyküm. Salam xanım, xoş gəlmisiniz, buyurun. Sağ ol. Hoş, bir də kostyum lazımdır. Nişanlım Moskvadan gəlir. Mən gəlmişəm də ona kostyum almağa. Mən çatdım da bu baseyn olan dənizə niyə gedim? Hə xanım. Niyə, nə olubdu? Yo, heç nə, heç nə. Yandı. Bax, nişan üçün gözəl kostyumlarımız var, sadə. Bax, istəsəz belə sin rəngdə var, qara rəngdə var, bordo var, göy var. Bax, belə duportlu modellər var. Bunlar çox qəşəngdir. İstəyirsiniz belə? Başqa rəng yoxdur. Başqa rəng nəyə istəyirsiniz, qulanım? Nə bilim, biraz yaşıl belə. Moskvadan gəlir də. Bildim də xanım. Başından orka papaq qoyub belə mehli geyindirəsiz. Hə, mənim zövqümlə geyinəcək də, yaşıl rəngli. Bəlkə elə mehli belə kostyum verin. Bax, onlar olsa oradan gəlinə belə mehli kukalarla gəlirlər. Burdan qızılla, bu boyda üzüklə, zadla. Hə, yo, o sənik deyil də, o mənikdir. Qızıl sənik də bilirəm. Mən onsuz gədən istəmirəm ki, mən sadə deyirəm geyiminə görə. Bax, bunlar sadədir, bunlar qəşəngdir. Bax, bu rəngdə var. Bax, belə rənglərə maraq olar. Yox, yaşıl istəyirəm. Mən yaşıl xoşlayıram. İstəyirəm yaşıl geyinsin. Bildim də xanım. Qurban, nə olsun yaşıl xoşdur. Nə olsun, nə olsun. Amma belə rəngdə vermək olar axı. Gör nə gözəldir. Bir bəy bəy kimi geyinir də yaşıllar. Mən onu bəyənmirəm. Özünlə çölördəyə gəzdirirsən. Bax, bu qəşəngdir də. Yox, onu istəmirəm. Başqa rəng göstər onda. Yaşıl yoxsa başqa rəng göstər. Oğlan özü səni seçib, yoxsa sizin qohumlar buna yelləyir səni. Yox, özü məni seçib, sevib, sevmişik bir-birimizi. Danışığından sevib seçib, dəyəndən tutdum ki, nəsə heç ortada sevgi zad yoxdur. Prosto görə bilər ki, 40-ı keçirsən, deyə bilər, ya Allah, mən... Sənin nə var, kostyumu göstərəcəm. Heç də, heç də. Bax, xanım, bunu verim də. Yox, yox, istəmirəm onu. Gəl bunu verim, bax, xanım, bu çox qəşəngdir. Xoşbəxt olmayasınız da, bu kostyumda xoşbəxtçilik dadasınız. Bəd-bəd danışma toy qabağı. Yox, hanım, olsa sən üzünü saqqalın görəndən sonra bədli olacaq toyda. Toy olanda düzəldəcəm də, gözəlləşəcəm də, hələ subayıq da. Hanım, bunu verək. Yox, istəmirəm, o sizin göstərək. Qurban olum, çıx çölə, qaqa yemək gətirək.